Sabahınız xeyir, hörmətli tamaşaçılar. 28 iyun 2024-cü il həftənin cümə günü lütflü günlərdən biridir və bu gündə hər birimizə həm huzur, həm bol pozitiv enerji, həm uğur arzu edirəm. Biz isə bax bu 3 saat ərzində sizə nələri təqdim edəcəyik, nələrlə tanış edəcəyik. Son dövrlərdə retro mahnılara yeni nəfəs verilir, yeni interpretasiyalarda ifa olunur. Biz görəsən dinləyicilər bunu necə qarşılayırlar, bəyənirlərmi? Bunu öyrənəcəyik. Tətildə olan uşaqlarımızı bax bu dövr ərzində, 3 ay ərzində biz necə deyək ki, virtual aləmdən, planşetlərdən, telefonlardan uzaq tutaq. Əyləncələrini necə təşkil edək? Etibarnamə ilə maşın almışsınızsa bu zaman və ya almağa hazırlaşırsınızsa bu zaman hansı problemlərlə rastlaşa bilərsiniz? Bunlar əlavə gün qripinin əlamətlərindən danışacaq. Artıq bu istiyay günlərində bu aktual mövzuya çevrilir. Qızıl fondumuza da nəzər yetirəcəyik. Respublika şəhərlərində Əmək və Mahnı Bayramı 1978-ci il maraqlı bir demək, görüntüdür. Mətbəx rubrikasında isə çiyələkli mojito. Necədir sizin üçün? Sər-sər, çiyələkli mojito. Sərin-sər. Əsl belə qəlbimizə, canımıza bir rahatlıq sərinliyi gətirəcək içki.